Salam dostlar, kanalıma hoş gelmişsiniz. Wow Azerbaycan kanalından herkese selamlar. Keçən videoda eğer yadınızdadırsa, biz Bibi ilə pranki kutulardan çıxartmışdıq və onlarla test edəcəyimi sizlərə söyləmişdim. Bəli, bu həmin videoda gəlib yetişdi artıq. Video keçməmişdən əvvəl, oyuna keçməmişdən əvvəl kanalıma abunə deyilsinizsə, zəhmət deyilsə abunə olun. Oyun haqqında fikirlərinizi qeyd etməyi şərhlər bölməsində unutmayın. İndi isə keçək oyunumuza. İstəyirəm Bibi ilə bir təkli hesablaşma oynayaq. Necə bir savaşçı olduğunu belə deyim görək. Bəli, oyun başlasın artıq. Qaçmaq lazımdır buradan məncə. Sona qədər gözləmək lazımdır. Yaxşı da birini ilişdirdim ona. İşimi bitirdim. Mənim də çox az canım qalmışdı. 6 savaşçı qalıb. Bunlar da savaşsınlar görək nə olur, şansı qalib gələcək. 5 qaldı artıq. Canlar çox yüksəkdir bunların deyəsən hamısının məndən. Birbirinizin işinizi düşünün. Ben buradayım. Məcbur qalıb yerimi dəyişmək məcburiyyətində qaldım. İnşallah burada heç kim olmaz. Burada heç kim yoxdur. Bəli. Üçüncü olduq. Bibi ilə 6 kupa qazandıq. İndi isə gəlin dostlar, bir də hesablaşma Franklə oynayaq. Görək o özünü necə aparacaq. Oyna butonuna basırıq. Franklə bizə uğurlar. Dəyin dostlar. Frank, əgər bu oyunu oynamışsınızsa bravlıqlarınızı gördüyünüz kimi biraz lənk savaşçıdır. Üçünlüklə sual işarəsi olan yoldaş bizi dayanmadan artıq atır. Onu biraz qorxudaq. Bitti, yetinci yer. Sual işarəsi bizi məğlub etdi dostlar. Frank qeyd eləmişdim, sizə çox ləngdir. Yəni onunla oyunum biraz mənim çətin alınır. Dörd balaca qutumuz var dostlar. İnşallah onlar sizin yığıb toplu bir qutu açılım videosu yenidən çəkəcəm sizlərlə. Bugünlük bu qədər.
kanalıma abunə deyilsinizsə, bayaq bildirdiyim kimi abunə olmağı unutmayın. Fikirlərinizi dəyərlər bölməsində qeyd edin. Dəstəyinizi məndən əsirgəməyin. Yeni videolarda görüşənədək sağ olun, salamat qalın. İrəli.